Baba hakkıyla var da. İnsandan kim sübyekt derecede fark eder? Ah baba vaxt yoxdur ki. İdarədən də şümürə xəsi vermir də çıxam gedəm. Dedim elə yaxçı budur, işə gələndə gedəm. Amış Rəcəb. Ha? Bəli. Axşam gəlləm gedərik elçiliqə. Baba, əllərə zarmasın. Vəli, mənim elə qəstim yoxdur. Qəstim də olsa, moqiyyətim düzdür. Neyse sensen. Ben dedim bacan de. Hop ne mi nedir şeyin? Pes menden daha siz. Ben de diyeyim ben menden siz. Baba bize pul lazımdı. Kart ve kart eylesiyiz. Bel çeş. İcazı ver aylıklarımızı versin de sonra. Da diyeyim vermiyorum da. Sizin ay başlığa hukukluğa vermeyen de menden pul borcu alırsınız. Havak. Havak yok de. Bir ay aynı 25'inde verildi. Bir şey imsahçısında verildi. Bir şey de saklılı Celenağ'ın içisinde verildi. Ağa sen istemedik ba. İşiz yok. Yok valla işim yok. Huda hafız. Huda hafız. Ayçem abi. Bəli. Hukla veriblər. Allah Behzad'ın işini rast gelsin. Dün biraz piyada gitmişim, bedenimin her yanı almış. Hep de var. Alo. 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 Ha. Deyirəm bu mal xarabdır, Behzad deyir düz işdir. Alo. Alo. Salam ağacı. Ben mobil zaniye cevap vermişsiniz. Baba mobil xarabdır. Gerek de aşam. Niye be Bəşirle bize gelmediniz? Geleydiniz nahara. Yok. Ağdas nahar yollamıştı. Bir de ben nahardan sonra bir saat yatmayanda elə bir itiyim itib. Yoxdur da ne cür səlah bilsiniz? Mansurdan haberin yoxdur. Niye? Birinci icadı təhdiqə. Ora plaj 17. Bura 15. Biz axtaran 16'dır. 15 xətərin axçı. Kim 17'dən soruşur? Gəşirin portalı. Sözü, cəvəri, tür. Yer alma, soğan, tür. Yakar kıza, geçirin portağına, yer alma soğan Kürt, sozi cemari Kürt, yer alma soğan Kürt. Yakar kıza, geçirin portağına. Sasıb olmadısın. Görmə səsini atıb başına. Baba, bu adamda bizə də mülaza yoxdur ha. Baba, bəyə birinin noxuşu var. Bəyə biri yatacaq. Bu adam o qədər bir mülazadır ki, utanmasa gələr iPhone döyər. Bir şansımdan evde değerli.
olsa. Ben gelmiştim xeyir işten ötürü tahkika. Ammel abi biraz bir muğga gelmişim. Ah kardeş, şimdi tahkika gelelim de. Bakın saat ucuna saat izledi. Buyur. Şimdi tahkik zamanı daha çakırın. Adamın özünde kapısan bir lahiz ola. Bizlere insaf ola. Ah şimdi cemaat yat. Siz ben öyle buyurun ha. Buyurun siz. Şimdi havada yer. Yukuz kasar buyurun kurban olun. Ben iştiva edermiş. Buyurun kurban olun. Siz buyurun taşıp bana yatın. Buyurun. Buyurun kurban çarşı. İyi bak. Kolu kaldı. Ama ben üzülsem başlayayım. Köyün hasın kolu kaldı işte. Dedim kapını göğüm emanetli veyim özüze. Diyeyim bana de yaktı köyün ağzı giymemiş siz elinize. Giyseydiniz kolu kalacaktı işte. Yaşırın portağına. Çoğuzi, cemari, kürt. Yer alma, soğan, kürt. Yakan kıza. Yaşırın portağına. Yer alma, soğan, kürt. Çoğuzi, cemari, kürt. Yer alma, soğan, kürt. Eyvah bu oldu. Hüzür olmaz. Kerak edem dillerine. Yer alma, soğan, kürt. Yaşırın portağına. Çoğuzi, cemari, kürt. Yer alma, soğan, kürt. Allahu ekber. Səti gəlir özü yox dedi kiçilməmişim. Kazıma. Kazıma. Bəh bəh xana. Gəlin xidmətmə. Yer alma, soğan, daşələr, tırt. Nə bilirsin? Evin yıxılmasın. Kəs uzaqdım arın səsin. Bir saat ona bax gör. Baba. İki saat səhərbaşı, iki saat naharca. Bu cəmaati rayiyyət elə, qoy yatsınla, səsin qoymur xaq yatsın. Baba, mən iki saat vırnıqdım, yatanmadım. Baba, mən neyniyim axı, get vırnıq yat da, və mən bu meyvələr kimə satım axı? Eyvah. Ay, bala, görəsən, bugün niyə bir cür oldu? Baba, ben şimdi kimle soruşum? Bu da bak. Bak, kalbirde ama dedi. Açık tutan diye. Kapısı da açık. Ne diyecek yatmışam, ne diyecek pis vakti. Ha, öyle hamısını yaktı. Bak, kaldı. Eldar gözü de söze düz cevap verir. Assalamu aleyküm. Selamu aleyküm. Buyurun. Hizmet sizdeyim. Xaşeyrem. Hizmet bizdendi. Şöyle nezarız bulara göre ne mene hadi. Kalıp tüsel gezi. Bizde yaksıdırlar. Laf vakiyeti sonrasından korkuruk. Ne meneden korksun? Korkma. Yaksıdır. Sonra iş çıkartmayalı. Valla niye yalan diyeyim. Öyle çok bilmiyorum. Müstahid eləm siz? Zaman əvəz olubdu, qeydəş. Gini bir ailəsindən soruşdu. İxtiyarız var, qurban. Siz təhid eləsəz də biz heç kimlə soruşmuruq. İndi siz nə eləyəsiz? Nə mənə nə? Bunu da. Və həll edi də. Behzat. Behzat, gel bulayım düşünücüğüm. Selam baba, bunlar ne ve nerede? Fabdi, sabındı. Ne baktı şu yendiydi daha? Neye cahitimizi düşün ha? Cahitmiştim babaya veren adrese. Tahkike. Adrese versinim ama abın listini verdim bilersine. O da hamısı doldurdu maaşını. Beh beh, şefiz olsun. İndi de neye yığak düşün ha, geytereydiz özüne daha. Geytirdim, kabul edemedi. Ya yarısını kabul edemedi, yarısını kabul edemedi.
Özdə bunlar çoxdur, ev aparsaq ha. Mamanın diyətlərini işlədən qutarır, mənə yazıq edir. Baba. Yıq o tərəfə, gedirəm, yıq o yana bax. Baba, bura kafinətdir, qeyminətdir, fərhənci və s. burada satılır. Bunlar ki fərhənci dəyir, pis işdir. Ulan nə pis işi? Maşşallah, elə bi sən uşağı və gələn filmlərin hamısı fərhəncidir. Baba, ben hindi qadı sözlər deyirsiniz ha. Yaxsız vəz filmlərdə eləyəm. İhsat. Deyirəm, sən mənə pul boş ver. Mən də ailəm adını da verəcəm hamısı. Hə. Yaxsı baba, gel istəmədik. İl bu ki. Saat 5 oldu baba, yubandım. Pul rabitəsi nə sonra danışaq? Geç gör. Xeyr, onlar harada qaldı, alt oldu. Nə baş soğuk adamdır. Minikə də gəlib çıxmadı axı. Bəli. Minikə sənsən? Mənsur cildi oradadır. Gəlməyib hələ. Zəhmətli o mobili bunan bir zəhvüzür. Harada qaldılar babula. Baba istart. Minikə. Qurban kəsim, sən ağacağın başını bir yazıq et, mən yetişim də. İstər. Mən yubanmışam, güzəşd elə. Ay sağ ol, xudafiz, xudafiz. İstər. Samir, görsən buna nə gəldi? Baba, işləmədi, zəhvəx sədədə. Yox, mekanişə zəhvəx sədəsi. A, sən nə bildin işləmədi? İstər, türdüz işləmədi də. Mən havağı istatmırdım bunu. Baba, indi səhsirdim dedim baba, istartu, istartu. Mən əmməvilə danışırdım. İndi yana bir belə deyim istartu, əsdən vurmadınız. Xeyr. Və, indi bir daha lütfə eləyin istartu. Bu kör harda qaldılar mən bunlar. Maşınlar xərəb olmuşdu, biraz yubanacaqlar. Ağacan, indi gələrlər. İndi gələrlər. Durun biz gedək. Onlar da gələrlər ora. Ağacan, biz tanımırıq ki. Dözün olay da gəlsin, baxın gedək. Zəhvurluq, adres aldıq. Burada məkəl olmağa gəlməz. Türkün yola görüb, türkün yola. Çəkil o yana. Olmadı ha bu bəxtində gələ. Keçin biz gedə onlar özləri bilər də. Ondan sonra belə elir bax. Mən bilmirəm bizim bu Behzad baş soyuqluqda kimə çəkib. İslam deyən dədəsinə çəkib, Mansura çəkib. Acan, nə olaraq ittifaqda düşərdi, maşın xərəb olub. Elə bir gəldilər. Bəs. Acan, da işiz olmasına bilələri ilə. Baş üstə.
kim olmaz. Mənim balam, qəralımız 6 idi. Adam gərək, vəxtə ərziş qayın ola. Ha, bax, vəxtə ərziş qayın ola. Adam, maşın xərəb olmuşdu. Heç mən naharda yeməmişəm. Gəlmişdim bura təhqiqə. Sağ ol, təhqiq elədin. Nə dedilər? Nə dedilər? Biri deyir ki, səssiz sözsüz adamdır. Biri deyir ki, bizim necən oladı, nəziyyət görməmişik. Biri dedi ki, çox tez gəlmirsən, dur burada nəsiyyət verir. Gəl, gəl, qutar, dedi. Yox, gedək. Bu sözlərin vaxtı da, cəhən gedək. Əhdəs, mənim gələndə xotumu da gəldi. Beysat, otomaşını da biz gedək, balam. Gəl, qutar. Gəl, gəl. Bəli, vəzifəmə açlayın. Hansur aradı? Ha, buradır, bak, bura, bak, üstə bak, geç. Geç, geç, geç. Harada qaldılar. Və niyə heç kəs yoxdur? Baba, indi gələllə də. Düzdüyü də gələllə niyə tələssiz siz? Elə bir biraz bəsəd gəldi. Hardan bildin əqdısxan? Bax, mizlərin üstün tozuna. Dələ pəncər aşmıq həmən toz olar da. Toz gələr, gündə tozu silsaq qalmaz. Bəsəl gəldilər. Yaxı baba. Fissat deşidənlər, səlqəsi tutub. Çox hoş gəlmişsiniz. Buyurun, əyləş. Allah əzə almaz. İşməzlə. Qəli, mən işmərim. İşməsəz narahat olun, buyurun. Qəli, təş, içərim. Ədlərin ağrımasın kızım. Hoş geldin. Mama az gelmedi. Ne mene? Mama? Gel lehtmense, xaç edin. Başlayın o, eşitləş maşın sizin deyin. Xeyr, o anını var. Parçayı qabağında saxlamışam. Mane deyil bir yerdə. Gedim çəkim dalıyım. Xeyr, mane də içində bir ağa var, ona görə soruşurdum. O maşın. Bəli, elə bir... O ağanın ne? Pis yerdədir, deyim, aparsın meydan çağını, saxlasın gəlsin. Yo, deydim ki, deyəsiz gələk çaya. Utanandı, gəlməz. Çox məni. Şiva. Bəli. Eşiyə meyvə şeyin apar. Saç. Xey, xey, zəhmət, təhmin. Razı dərim, zəhmət. İttifaqın deyiləcə. Mən özüm getmədim, deyim, burada rahat. Bilirəm, düz deyilsən. Nə xəbər, Behzad, nə oldu? Behzad. O belə gəlməyiblər ki. Yaxşı, Behzad, xəbər olmaq həmin bizə xəbər ver, yaxşı? Yaxşı, oba deyərəm da. Behnaz, elə həmiş ərzədə əllə olub deyə, xudafız, mən zəhvərəm də bilə, xudafız. Salam. Salam. Niyə təşviş etmədiniz? Elə burada rahatəm. Buyurun, meylə eləyin. Oba, niyə zəhmət çəkirdiniz axı? Xaş edirəm, nə zəhməti, üstə gəlmisiniz? Xeyr, sağ olas. Bir tələb hərzat həll olubdu. Qo, bir Fərnaza da xəbər verim. Mama, niyə gəlmirsən? Mən ki, dedim, istəmirəm. Bəliyə başa düşmüsən. Mama, mənə gizətmişdilər. Dedim, qoy gəlsin, nə bəyə bir şey də kəsəbildik. Ətabək, min dəfə demişəm, bura bizim evimizdir. Biz burada zindəqanlıq edirik. Eşi işin gətməni bəm. Amma bilmirsən, başa düşmürsən, anna bu sanda nə eləyim? Amma iki dəqiqə gəl. Gəl görək nə cür olur. Əsən, xoşum gəlmədilə, bir baş gəldilə, getdilə. Əqdəs düz deyir.
İndi mamanca lahtmazsa, meyvelerden buyurun. Bağlı ben. Selam, selam. Selam. Atabey, Şiva, bir de güzelim. Ben deyirəm bu azabı bəyənmədi lan. Niyə oğul? Mənim nəyimdi bəyə? Hə? Heçə çördü, rəbmişində qilədi lədə. Mənsur, mənə nə deysən de? Mən bu arvadı bir yerdə görmüşəm. Gözümə tanış gəlir. O da məni tanış. Bak, görəcəksən, bir söz sənə dedim. Məni bir dəqiqə bağışlayın. İndi xidmətcə yetişərəm. Görürsən, işi xarabladım. Min dəfə demeyeceğim. Eşi işin gətmə gəldi bən. Ama nə olur bəyə? Baba, sən bunu tanımısın. Deyilsən, qaçaq. Əzən qoğru bu məhəllədən qaçaq. Bəşə biçim şəhərdən qaçaq bax. Fəqət heç həl böyüdürsən. Çürə başlamaz. Baba, mən dedim qozadım. Bu kəsarıq mən nə bilim axı. Niyə demirsən bu kimdir? Mənsur tapdım. Olan bu həmanı oğruların dəstəbaşıdır. Ha, mənim pullarımı aldılar. Du, qaç dalırsan. Mən. Bəşir, du, yüngülə yatsan, sən du, git. Mən. Tez olun, tez olun. Tez olun, gedək. Tez olun, görək, qaçın. Qaçın, qaçın, atabək, tez olun. Səlam, arayacaqsınız. Səlam. Bu nə deyil? Bu ağayət xəbəm isə canələri sayıya. Aha. Ya aşk utar, ağda kıfırlayıp gelipler. Ağda niye tez yoksa düşmedi ahir? İndi neyini mənim? Deyisin zavrun besot gelsin kapını açsın. Baba da neye deyilsen de vur kutak. Buyurdum. İndi her yerde olsa kocayım. Haracıyasız. Haracı de zah. Zah vurdular. Familiyanın biri bir marasanda bəsdər olub de. Gedirik onu görük. Mən ömə. Həsən öl. Özür olmaz ki, əyləşini özüm yetirim lazım. Zəhmət olmaz. Diqqət eləsəz, indi biz inənsiz famel oluruq. Mən sizi cətik orada yetirsəm, ağacan xoşal olur. Əyləşin. Kesin əyləşin, kesin əyləşin. Çalır pa. Fakat düdük çalır, cevap vermiş. Siz elə ikinizdə ötürsünüz da, mən bilmirəm. Bu mobillər nədən ötürdü, nəyə almışsınız əslə? Olmuyor Behzadın başına bir oyun gəlib. Hamısı bu A Mənsurun təqsiridir. Bu ağa gəlmişdi bu evə təhqiqə, bu A Mənsur. Baba, mən nə cür edeyim axı? Mən gəldim bir iki nəfədə soruşdum, dedilər pis adam deyil. İndi yəcəm biz bulanın üzbə göz olmamışıq, pislik görməmişıq. Bir də mən doğat vaxt yoxunu gələm təhqiq edəyəm ki. Ava, dadaş üzün niyə göyərib indi görə? Mənsur nə oldu, indi vurdular. Ax, indi dağ olub bunu vursunlar, indi vurdular. Görürsən, səhər gəldim təhqiqə. Mən qapını döydüm, tərəf qapını açdı. Nə sənə, nə mənə, cüb çadı gözümdən. Baba, nəğil demə, bu qapını açın, batırıb mənə burada dihtə deyiri. Gələ, bırak qapısına da. Xeyr, qapını sındırmayın, elə gülüm, bunu məni görər onun cəlməsi. Ağzın, dinmə, fablağın cəlməsi də mənim üflüs edin. Ola, nə deysən, fabın pulunun nə rəbdi var, təhqiqə. Kim yok? Ay bala, kim yok? Elə bir yatdanından çıxıb, qapını bağlasınlar.
İndi meydan mənimdir şeytan. Nə o ki səhərdən heç sat tapanmırdım, nə də ki indi qapı özü özü açılıb üzümə. Təkən yemə bura mühazir edəm. Ey vay, Hacı ay, küzək deyilə. Silisi dənə eviz var. Bizim bir dənə evimiz var. Oho, sənsən. Olan mən səni gözdə axtardım, gerdənimə düşmüşəm. Sən həman adam dəyəsən mənim pullarımı apardın, ha? Tanıdın bunu? Yox, adını tanıyamadım. Olan Afərşadı bir yad olasan, Afərşadı. Hə, hə, Afərşadın kürəkənidir. Olan nə Afərşadın kürəkəni? Diqqətlə bax. Acan, bu Kazmacilin familidə, evə? Ey, vay, mən tanıdım. Bu sizə gələn oru deyil. Bərəkənlə, bəş. Mən fikirləm bu həman arvat oğrularla həmdəstdir. Yaxçı girək üçünsən. Zəhvür sədirək gəldi. Hacan həmdəstdir. Mən gördüm bir ləsi qapa çıxdı. Dedim, gəlin, bir nəfər halızadı xərəb olsa, köməklik eləyim. Hə, oğrulara köməklik eləyirsən. Zəhvür dedim sədirək gəldi. Hacan, zəhvürmü, zəhvürmü. Mən iştibah eləmişəm. Nüçəyə vurum, iştibah eləmişəm. İştibah eləmişəm, sabit elə. Nədür? Nədür? Məndən uğradığın pulları, kirəvəllərini rədd eləcəksin. Tez ol. Pulları? Haca, icazə ver, yarısını verim, yarısını adres ver, gətirin qapıza. Mənsur, bütün olmaz. Zəhvür sədirdək gəlsin. Sən mənə sədirdəkən şumarəsin deyil. Olar. Sədirdəkən şumarəsin deyil. Ağa, əyə əcələz vardı, Allah xərafdır, mən maşıya hələ salmamışam, getirmə, abi, Lazır. Səlam, Azər, təbrik deyirəm. Çəkəl, vey, təbrik deyirəm. Beysad, üç nəfər görmədim burdan qaça. Allah, bir nəfər burdan çıxdı, qaçdı. Yazıq fikirəm, geyirdi bimarsana, nə qədər söylədim, ləviyyətin bimarsana dayanmadı, qaçdı. Bir nəfər dədilə, üç nəfər idilə. Aha, üç nəfər deyirsiniz. Xanım, oğlu bir dadı xanım qızla. Bəli. Maşallah, maşallah, çalım təxtiyə. Nə xanı var dəli, nə müəddəb, nə şəxsiyyətdir. Qadım kişilər bəh deyiblə, ha? Adamın qiyafəsindən zatına pey aparmaq olmaz. Oğlu bizə əxilafıdır, ha? Bəli, maşallah, çalım təxtiyə. Nə xanı var dəli. Nəqli demə ki, hara qaçdırma. Onu demə, hara qaçdırma. Hacan, qaçmadılar ki. Mən özüm yetirdim bilələ. Mindirdim maşına, yetirdim bir məsələ bilələ. Deyim, siz xoşal olasınız. Ay, bala, niyə bə gücü baxsız bə? Ola, sənə çox hanımı tanıdın. Acanın pullarını oryan ekibin rəisiydi. Onlar iki saatdi bizi salıblar evə, qapını qıfırlayıb çıxıb qaçıblar. Mən ömə, mən hardan biləcədim, bir xəbər verirdiniz da. Axı, deyəndə imkanatdan düz istifadə edin. Deyirsən, olmaz, iki saat kesemez vurursan. Boğaz əhrimən nədən ötürdü, ona niyə cavab vermişsən? Acan, siz əsə mənə zəhv vermamız, mənim quşum zəhv çalmayın. Olan 10 dəfəsini mən özüm gözümlə görmüşəm, evin yıxılmasın, niyə cümərcindirsən? Hətmən mən aldığım mübaliyyətay xərabdir. Acan, oba, başımda. Bir daha mənim mobilimə zəhv verin. Zəhv görək. Şumarən neçədir o şumar? Hayır. Evdə də cavab səs gəlir, Hamid. Niyə götürmüsən? Yazıq oldum. Mobilimi o bir iplə. Allah, çox şükür. Büyünün Allah bərəkətini tez güt. Sən andı verirəm Allah'lığa. Bu nə işi demişsiniz büyün? Bəşir, olmasa siz gerin bahım kələntəriyə. Biz də gedək dağlarcan, bəyi inşallah tapa bildik. Həm sən sətin işdi, bəyə tapdıq. Mənim mobilim tapılmayınca buradan dəvəşməyəcəm. Və mənim mobilim nə olsun? Əmmə qurban, niyə narahat olsan? Acan bir dənə beləmə taza mobil alır. Xeyr,
Adam mobaylala matkuşun yığaydı başına, mobaylı loğa vermeydi. Adam mobaylala, adam durup burada gelene bir tane mobaylı verir. Tezdi bana, yağım saat kalır. Ben kurmuşam baba saati. Sen? Ne hesap bala ha? Sen çoktan bu saat görmemsin. İşte isterdim siz gitmemişten bir görem bir lazım. Ha. Bildim mi? Tede bala. Aylıklarımızı tövmeyip, kulaklarımızı tövsün de ben başım üstüne. Yat. Yok yatma, yatma. Behzat. Dilen biraz pulum var, verirsen ben koyayım cipime. Dilen pullarımı almasın, verdim pudra aldım. Behzat. Behzat. Bala ne haysa alıpsız dede bala Sahari. Babam mı yatıp? Aha baba dedi ha. Dünen nehmeye demedi Allah'ım indi de böyle. Düz değil Alda. Baba aylıklarımızı vermeyip de. Değil mi aylıklarımızı versin ne çeş. Aybaşı değil. Niye? Bizim aybaşımızdı. Ama aylık verenden hala değil. İdariyeceden de ahay babaydan da teşekkür ele o adres verme ona. Ben başım üstü. Çara bir söz diyeyim. Alık hanım ile de pistad ile sen et ait. Yani hemen hemen et ait. Baba. Yani hemen hemen onu hanıma okşurdu. Ne dediniz maman küstücü etti. Ben ne dedim? Ne men edesem yuka bas demiş. Eşsat o sözcü cereh demeyeydiz onu dediniz. Yazık oldu. Yaranma soğan tıp. Sözü canarı tıp. Geçirin portağına. Sözü canarı tıp. Kazıma selamun aleyküm. Seherin hayır olsun. Selam karala. Bah bah. Sağ ol kardeş. Ay bala hala inşallah. Deyirəm Kazıma nədo çiğnlə təsadüf eləmiş. Öldü. De, yazıq oldum da, yazıq oldum, yazıq oldum, yazıq oldum. Deyə pulu düzdü bacıma, düzdü bacıma. Mən harda dedim öldü. Baba, dünən biləsin bir yerdə gördüm. Yaxsa xala, tərifləcək xala, nəzir oldu. Kazıma indi ki, köpər suluqlaşar. Gedim çörək alın, sonra bilə və təriflərə. Kişi yavaş. Bu düzelmir de, düzelmez. Değil uzaklaşsan eşitmez. Beynaz, nenesi Tuncay'ın başın yanına gelin gidin. Cettuk baba, kudabısın. Kudabısın, kudabısın, kudabısın. Güreşteli. Yukuluydun. Bilmemişim ne mi demiş. Allah'ın ağrımasın. Öyle bir oğrulu anam mugayselememiştin Celal. Baba, ben manzurum o da hadi ki. Manzurum o sinnin deyirdim. Eyvah, yani mene. Yani ben ondan biriyle sen. Yani ben o hadde kocalmışam. Ne çorlandı. Erdes. Bak be. İstedim diyem ki o senden zaman gösterdi maşallah. Baba
Əsəb bir xiyal ol. Güləşdirə, iştiba olub. Ba, mən səni dünyanı nə vəzləmərəm. İndi qalsın elə mən olanı müqayisə eləyə. Orada çay içdi. Çay, atca bir bilə. Yaxt, gələ yaparaq, verək, mədəvi yusunla. Ax, adam orada çay içər. Sənə hey qaş çöz elirəm, hey deyirəm işmi. Baba, mədə yumaqdır. Gələk gidək bir marsana fəş yumaqdır ki. Elə, həmançı dedim, tez ol. Bir dəqiqə mənə bax. İndi diqqət edirəm. Sən o xanımla nə xət cəvansan. yaxcı, mən yubandım, getdim. Mansur. Ay, başım indi gedəcək bir mahsana. Supana yiyənmədin, al bunu yolda yiyəsən. Dəsək. Xeyr ola, görürsən kimdir səhər. Alo, buyurun, salam. Salam. Xəllacilin evidir. Bəli, özümə. Buyurun, cənabuz. Həmsəyəlam. Birindən müzahim oluruq. Hansı həmsəyə? Elə mühim dəyiri. Eşitim sizin qəsdi ezdivac varız deyə. Münasib mürid tapılmıyır. Bəli, əlbəttə, münasib mürid tapılmır. Tapılmır da dəyidir, ha? Biz bəyənmirik. Zəhv olmuşdum ki, sizə bir adres verəm. Şəraiti də sizin şərait üzünə fikir elədim, bəs ki, tuta. Əlbəttə, feylən indi əcələmiz yoxdur. Vəli, siz adres buyurun, mən yaddaş deyim. Sonra görək nə olur. Bəli, yaddaş buyurun siz. Bəli, quş xidmətinizdən. Bəli, buyurun. Xiyabani... Aha. Xoq. Çox gözəl, çünki yaxşı. Bəli, telefon. Əlləri də armaz. Mən sonrasından təmas tutaram, mən. Xuda hafız, xuda hafız. Şükür Allah'a, qiyafə yoxdur ki, var. Selamətlik yoxdur ki, kolay var. Pıl yoktu ki var. Ahlaktaki şükür Allah'a var. Ay Məşhadım, saçım bastım bir tane yavaş. Ay bana haradasan beş, mobilime de cevap vermişsin. Selam. Selam. Mobilimi o bir iple. Hey, harada? Cəyyam fəssəldir, sonra deyərəm bilə də. Yaxdı, bu tükağı bizi bağlı qoysa müştərilərin dağılacaq, ha? Özün biləsən. Hətta əqəl özün olmayanda da bir nəfər qoy öz yeri və. Mənə bir dənə zəhvür səydim, mən gələrdim. Baba, tükağın doludur fabını. İş özümün də hövsələm olmur, cəhir giriş eləyəydi. Xob, sat da olar. Əli nəcəb? Düzün axtarsan, qabaqda bir kiçik qonaqlığımızdır. Gəldim sənə də dəvət eləyəm, gəlsən xoşal eləsin. Nə olur? Mersi də al. Yox, olmaz. İndi olsam deyəlləmə nə xəbərdir. Ayaqları yer tutar. Saxlarım şükür ki, soram. Bu yaxşıdır.
Ne haber ay Ferruhi? Ay Ferruhi, təhvil almışsan. Səhərdən gələndən səssiz oturmuşsan. İndi feylən bir söz deyəm mənə. Bəşərə zəf yoxdur, rastda gətmir. Mürəxəs alır. Babay babay, əllərin armasını adresinə ki, bizə vermişdin. Oyun qalmadı başımıza gəlməyə. Güzəşt eləyin, ay Fərruxu. Niyə, nə olub? Ulan, bir daha xanavadə idi, hamımız qalafqaç. Abrımız getdi. Bəs də daha gələndən niyə sayımsan? Məcər o günü təhqiqə getməmişdiniz. Ay Fərruxu, mən ki dedim tanışlığım yoxdur. Familiyaların birinin həmsayası idi. Deyirdi, səssiz sədasız xanvadədirlər. Amma mən sizə dedim, hətmən təhqiq eləyin. Mən təhqiq elədim. Neçə dava nəticə aldım. Biri bu. Biri bu çay başındasın, bir qiran cibində pul yoxdur. Əvvələn, ay Fərruxi, süb saat 7-də nə təhqiq? Bizlər karmənduq, səhərlər tez dururuq. Şuğla azadlar ki, saat 7-dən durmazlar. Saniyən, gördüz təhqiqdən nəticə almadınız, niyə getdiniz? Daha bir zaman ki zəh vurmuşduq, vəxt almışdıq, nə cür deyədim gəlmirəm. Sözün düzü, bir də qoxdum azan deyə Mənsur əlsizə yaxsızdır. Mama, bir gedək dayı cilə. Yox qızım, büyün olmaz, büyün gecək azan cilə. Ha, səhruq, bir də cilə gəlsin. Gələcəklə. Heç şəhsin haqqı yoxdur de. Mama, niyə? Soyar axı. Həmançı dedim. Behnaz, kızım bir cüt dəst şişət. Alo, salam Omida. Nəcürsüz? Sağ olasız. Omida, istirdim ey akşam çapıya çağırsız, vaxtız var deyi, ki dəs mənim yeme tuşana. Mənim bir sənə işim var, gələnməyəcəm. Kilit daha vermişəm bəğələm sayıyə. Allah əzə armasın, sağ olun. Gecə axır vaxt özüm gələm tuşana. Sağ olun, xoda hafız. Xoda hafız. Behnaz, kızım aşkan naylonun cəti bulan hamısın ataşkalı. Təmiz dəllə. Ah, dəs, acıq. O qarçıdır, bak, biraz yanıb. Həmançı dedim. Mən ölüm. Mənsur, o süb cəriyanı yadımdan çıxmayıb, ha? Çay cəriyanı. Heç kimə deyməsin. Heç kimə. Mən özüm yer verilərim. Ağdəs. Bəyəkdən bir damı bir çək. Qonub bura. Qalxıb qonub bura. Ey vay, bunları gələk suat çəkəm. Qızlar, tez kağız dağından yapışın, qaç mutuazda giyin. Beksat, qutuları tez gətmək. Həmlə. Həmiş bu vaxtdan da qaxmayın. Nəcəb yol, umid yol, uzan düşəndə özünü getmirsən. Zəhmətdə bir yazı ki, özün işlə. Elə bir ki, mən dostum cində qonağam. Ona görə də deyim, tükağım bağlı qalmasın. Aha, yaxçı, bəs biz də Acan cildə qonağıq. Zəhmət olmasa, axır vəş eləsən bizim dalımızdan. Bəli, bəli.
Evi oldu, doğudan evi oldu. Olmasa bir tane zehir vurum, sonra gidin miyvalım. Alo, selamun aleyküm. Naharız xeyr olsun. Selam. Bəli, əmriniz olsun. Valla zəhv vurmuşdum görməyə. İcazə buyursanız xeyr üstün müzahım ola xidmətsə. Bu şumaranı tanıyanlardan biri vermişdi mənə. Xəlilə, siz? Bəli. Tanıyanmadım siz? Mən həmin əmsayəm ki zəhv vurmuşdum. Ha, pəs şumara sizinkidir. Bəli, o xanımın telefonu yoxdur. Əmriniz olsaca mən yetirirəm. Bu xanım özü olacaq. Ha, özüdür. Nə buyurdunuz? Heç. Gitməyə icazə buyursalar, bir xidmətlərinə yetişək. Çəş. Mən soruşum sizə deyərəm. Bir ləhzə quşu saxlayın, elə bir gəldilər. Bəli, bəli. Elə bir barbat mənə. Kalmağa kocaya ölmeyeceğim. Gitmeyle kalmak ne yarasındayım. Dünenki gaflete bugün pişmanım. Hiç bilmedim ömrüm arasındayım. Pencereden geçen günün göz yaşını silmeyi olur. Gem eyleme yazık canım. Yazan yazı bey bozma halımı. Ildırımlı bulut oldum. Yağış misele döndüm. Payız geldi. Sonasız göle döndüm, bir sonasız göle döndüm. Çiçeği açır kucak kucak, ben koca daşa döndüm. Dünya malım bağışlayıp kanat çalıp kuşa döndüm. Daşa döndüm, dünya malım bağışlayıp kanım çalıp kuşa döndüm. Çiçek açır kucak kucak, ben kocalıp daşa döndüm. Dünya malım bağışlayıp kanat çalıp kuşa döndüm.